Bugün doğum gününü qeyd edən Cəmilə xanım Kliplus'un qonağıdır. Maraqlıdır, görəsən Cəmilə xanım doğum günlərini qeyd etməyi sevir. 20 ildən çoxdur, ad günümü show biznesdə keçirəm. Cəmilə xanım, bu özəl günlərdə sizi ilk təbrik edən kim olur? Oğlanlarım təbrik edirdi səhər-səhər yuxudan duranda, indi artıq nəvələrim. Nəvələrim sözü Cəmilə xanımı yaşlı görsətməkdən qorxutmur ki? Hamıya, sizə də, mənə də, efirdən bizi izləyənlərə də 85-90 yaş arzulayıram. O ax saçlar, o çəliklə gəzmək hər adama nəsib olmur. Onu arzulayıram hamımıza. Qocalmağa sevinmək lazımdır. Mayı qada, mayı bagatsıva, adam var yaşın gizlədir. Yaşla fəxr eləmək lazımdır. Nəvə ilə fəxr eləmək lazımdır. Bir zamanlar xanım Kazımova ilə rəfiqə idiniz. İndi aranız necədir? Aygün Kazımova mənim tək rəfiqəm olub. Ondan sonra mənim rəfiqəm olmayıb. Dost tanış olaraq hər kəsi yaxın qoyuram. Amma Aygündən sonra belə yaxın rəfiqə məndə heç kəs olmayıb. Aygünün yeri həmişə mənim ürəyimdədir. Aygünü mən çox istəyirəm. Ona uğurlar arzulayıram. Birinci can sağlığı arzulayıram. İlqarənin toyunu görsün onu arzulayıram. Aygünə də nəvə arzulayıram. Bilirəm ki, biznesiniz də var idi. Hal-hazırda biznes fəaliyyətiniz davam edir. Biznes lady olaraq gəlmişəm. Hal-hazırda da biznes ladyyəm. Amma deməyəcəm. Gözdən çox qorxuram. Bir zamanlar yetərincə tanınırdınız. Bugün gündəmdə deyilsiniz. Nədən? Mən idmançıyam. Azərbaycan çempionu 4 qat. Qaçış, üzgüçülük. Özüm bilirsən ki, mən sakit oturmağıma baxma, dağı dağ üstə qoyanlardanam. İdmanda belə bir şey var, o şouda da var. İrəli atlanmaq üçün 2-3 addım kənara çəkilmək lazımdır ki, sürət yığmaq. Yəni, tullanmaq üçün yerindən tullana bilməzsən. O prinsipi yəni, mən bilirəm, çox adam bilir, şov biznesdə o prinsipi bilənlər çoxdur. Mən də bir idmançı olaraq o prinsipi bilirəm ki, yerindən qabağa atlanmaq olmur. Daha arxaya çəkilib, sürət yığıb gəlmək lazımdır. Son zamanlar sosial mediada məşhurların özlərindən asılı olmadan, özləri istəmədən onların xoşa gəlməz video və ya şəkilləri yayılır. Ən son, belə deyə, qalmaqal da Anar Nağılbazın üzərində qurulmuşdu və Anar Nağılbaz bilirik ki, çox böyük bir mətbuat konferansı keçirmişdi. Orada Cəmilə xanımı da gördü və Cəmilə xanım da onu müdafiə edənlərdən biri idi. Yeri gəlmişkən, sizin də bir müddət əvvəl xoşa gəlməz şəkilləriniz paylaşılmışdı. Ümumiyyətcə, bu məsələlərə necə baxırsınız? Belə şeylərə boş ver getsin. Boş ver getsin. Bakı balaca şəhərdir. Bakı çox balaca şəhərdir. Çox adam fikirləşir ki, böyük şəhərdir. Xeyr, əslən. Hər kəs nə işlə məşğul olur, nəyə qadirdir, nə edir, nə etmir, onu hamı bilir. Yəni, başqa pis işlərlə məşğul olub, üzdə özün yaxşı göstərənlər elə bilirsən ki, insanlar bilmir onlar kimdir. Yəni, kiməsə yaxmaq istədilər, yaxılmadı. Səmimi cavablarınız üçün təşəkkür edirik. Ad gününüz mübarək. Sağ olun.